Rusiya ordusunun bəzi briqada və bölmələrinin şəxsi heyətinin 70-80% məhv edilib. Ən ciddi zərbə isə desant və xüsusi təyinatlara dəyib. Bunu Ukrayna Prezidenti Ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç deyib. Aristoviç bildirib ki, Rusiya hərbi desant qüvvələrinin qızıl ehtiyatı, yəni batalyon, qərargah və briqada komandirlərinin əksəriyyəti öldürülüb. Bunlar yaxşı hazırlanmış gənc hərbiçilər olub. Bəzi bölmələrin şəxsi heyəti və rəhbərliyi tamamilə məhv edilib. Bu isə Rusiya ordusu üçün ciddi itki deməkdir.